Salam dostlar, mən Zeynalabdin. Bu videoda süni intellektin insanlardan 8 fərqini sizə izah edəcəm. Düzdür, video keçməzdən öncə bir şey qeyd etmək istərdim ki, bu videodakı məqsədim hər hansı bir peşəyə qarşı sayğısızlıq etmək deyil. Bir, sürət. Süni intellektin insanlara nisbətən ən yaxşı olduğu mövzudayıq, sürət. Mövzunu daha yaxşı anlamağınız üçün bir neçə situasiyadan bəhs edəcəm. İlk situasiyamızda sizə bir tapşırıq verilib ki, siz kod yazmalısınız, bir oyun kodu yazmalısınız. Gelirsiniz Python-a, başlayırsınız siz kod yazmağa, yarım saat keçir və siz kod tamamlayırsınız. Lakin bunun yerinə süni intellektdən istifadə edərək, hal-hazırda süni intellektlərin ən məşhur olan ChatGPT-dən istifadə edərək o kodu 30 dəqiqə yerinə 5 dəqiqə yazmağınız mümkündür. Və də kodun doğruluğunu yoxladığınızda, doğruluğundan da tam şəkildə əmin ola bilərsiniz. İkinci situasiyamızda isə düşünək ki, siz mühasib işləyirsiniz və sizin qarşınıza bəzi sənədlər qoyulub və siz bu sənədləri oxumalısınız və bu barədə şərhlərinizi, fikirlərinizi bildirməlisiniz. Siz başlayırsınız sənədi oxumağa, bir saat keçir və siz daha sonra öz şərhinizi bildirirsiniz. Lakin süni intellektdə həmin sənədi daxil etdikdə, süni intellekt bir saat yox, sadəcə bir neçə dəqiqəyə işini çox qısa sürətdə bitirərək sizin bir saatdə elədiyiniz işi daha qısa müddətdə və əgər istəsəz, daha dolğun şəkildə edə bilər. 2. Konsentrasiya. Süni intellekt yorulmur, diqqəti yayınmır. Yəni, bir işə tam şəkildə diqqətini cəmləməyi bacarır. Həmin işə konsentrasiya ola bilir. Yəni, məsələn, dünyanın ən uğurlu insanlarının dediklərinə görə onlar belə gündə azı 4 saat yatırdılar. Lakin süni intellektdə yatmaq söhbət mövzusu belədir. Çünki süni intellekt 7-24 dayanmadan, yorulmadan işləyə bilər. Həmçinin də ehtiyacları olmadığına görə diqqəti yayılmaz. Hər hansı bir şeyi unutmaq kimi bir problemdə yaşamaz. 3. Məlumatların təhlili. Dostlar, araşdırmalar bunu göstərir ki, süni intellekt insanlara nisbətən statistika cədvələrini daha yaxşı analiz edə bilir və onlardan daha effektiv cavablar çıxara bilir. Məsələn, belə götürək ki, sizə bir sənəd verilib, sənədin içəsi uzun və çətin görünən bir statistika cədvəli var. Siz bu cədvəli bir saata analiz edirsiniz və öz şərhlərinizi qeyd edirsiniz. Lakin süni intellekt bu faylı bir neçə dəqiqənin içərisində oxuyur, oradakı statistikanı tam şəkildə başa düşür və bir neçə dəqiqənin içərisində də sizə statistikadan effektiv cavablar çıxarır. Hətta müraciət etsəniz, sizin üçün proqnozlar verə bilər və yaxud işləri yaxşılaşdırmaq üçün sizə tövsiyələr də verə bilər. Qısacası, süni intellekt həm sürəti, həm konsentrasiyası, həm də məlumatların təhlili cəhətdən insanlardan biraz fərqlənir, deyək. 4. Dəqiqlik. Dostlar, yenə bir sənəd situasiyası üzərindən gedir. Sizə bir sənəd gəlir və sənəddə çoxlu rəqəmlər var. Bəs başlı saatlarla onu oxuyursunuz, lakin bir şərh yazırsınız, lakin sizin zəhmətlə çalışdığınız, oxuduğunuz fayla rədd cavabı gəlir. Səbəb isə siz bir neçə rəqəmi gözdən qaçırmışsınız və nəticə olaraq sizin neçə saatlıq əməyiniz tamamilə boşa çıxır. Süni intellektdə bu mümkün belə deyil.
Çünki süni intellekt ilk olaraq qeyd etdiyimiz kimi birinci maddədə çox sürətlidir. Yəni sən nisbətən qat-qat sürətli işləyir və də əgər səhvi olmağı belə bəlkə də mümkünsüz kimi bir şeydir. Yəni biz insanıq, biz yorula da bilirik və də diqqətimiz də çox rahat bir şəkildə yayına bilir, amma süni intellekt yenə də qeyd etdiyim kimi yorulmur. Yorulmadığına görə tam dəqiq bir şəkildə işləyə bilir. Yəni məsələn, kalkulyatorunuzun olmadığı bir situasiyadan nümunə verim. Sizin kalkulyatorunuz yoxdur və siz uzun bir hesablama edirsiniz. Siz çaşa bilərsiniz, səhv edə bilərsiniz. Lakin süni intellektə müraciət eləyin. Yəni süni intellekt heç bir səhv olmadan sizə tam dəqiq cavabı verəcək. İndi deyə bilərsiniz ki, mənim kalkulyatorumun olmadığı yerdə süni intellekt hardan olsun? Bunu belə fikirləşə bilərsiniz ki, bu sadəcə bir situasiyadır, bu sadəcə bir nümunədir. Təbii ki, buna başqa variasiyalarda, doğrusu situasiyalarda əlavə oluna bilər. 5. Öyrənmə bacarığı. Süni intellektin bəlkə də ən yaxşı cəhətlərindən biri budur ki, çox böyük bir dataya girişi var və bu da onun öyrənmə bacarığını sərhədsiz qılır. Məsələn, biz tutaq ki, bir kursa gedirik, ingilis dil kursuna, B2 səviyyəsində nümunə çəkirəm. Kursa gedirik və bir aydan sonra biz B2 səviyyəsində rahat danışırıq. Lakin süni intellektin kursa getməyə belə ehtiyacı yoxdur. O bir belə ay gözləmək lazımdır. Süni intellektdə siz saytlardan məlumatları, saytları yerləşdirirsiniz, süni intellekt o saytların hər birisini oxuyun, öyrənin və bir neçə saatin içərisində sizinlə B2, C1, C2 istədiyiniz səviyyədə sizinlə axıcı şəkildə ingiliscə danışa bilər. Bu, təbii ki, bir situasiyadır və buna da gələrim, başqa situasiyalar əlavə oluna bilər. İndi gələk ki, süni intellekt bəs hansı öyrənmə bacarıqları hesabdır? Yəni, süni intellekt bloger ola bilər, məqalə yazma bacarığı var, həmçinin yazıcı da ola bilər. Qeyd elədiyim kimi, kod yaza bildiyi üçün proqramist ola bilər, sahibkar ola bilər, hətta bir neçə gün əvvəl bilmirəm xəbərlərdə izlədiniz ya yox, dünyada ilk dəfə bir şirkətin CEO-su süni intellektli bir robot oldu. Yəni, süni intellektli robotların sahibkarlığı da doğrulanıb. Reklamçı ola bilər, çünki süni intellekt böyük bir dilə sahibdir.